şəhidlərimizin, ümumiyyətlə, bütün şəhidlərimizin xatirəsini bir dəqiqəlik sükutla yad edək. Sərginin məqsədi yəqin ki, hərbimizə aydındır. 1990-cı ildə Bakıda Sovet ordusu tərəfindən törədilmiş qurbanlı cinayət hadisəsindən bizim tariximizdir. Və biz öz tariximizdən həmişə ibrət götürməliyik və öz tariximizə hörmətlə yanaşmalıyıq. O tarix ki, bizim ümumi tarix dəftərimizə şanlı səhifələri yazılır. 20 yanvar faciəsi təkcə bir xalqın faciəsi demək deyil. Bu, Azərbaycan xalqının mübarizəsinin, milli azadlıq mübarizəsinin elə bir ki, kulminasiya nöqtəsi. İnsanlar bu faciəli gecədə həyatlarını qurban verərək, şəhid olaraq bugünkü müstəqil Azərbaycanın var olmasını sağlayan insanlardır. Ötən dövrdə çox işlər görüldü və Azərbaycan Respublikası günü gündən möhkəmləndi. Müstəqil Azərbaycan bugün dünya birliyində özünə məxsus yeri tutur. Azərbaycan regionda lider dövlətdir. Beynəlxalq əhəmiyyətli, regional əhəmiyyətli tədbirlər həyata keçirilə bilmir. Azərbaycanın mövqeyi ilə hər zaman razılaşırlar və hər zaman hesablaşırlar. Bu, məhz bizim xalqımızın əldə etdiyi müstəqilliyin, xalqımızın qazandığı o və içində yaşatdığı o azadlıq ideyalarının nəticəsində mümkün olmuşdur. Bugün bizim güclü ordumuz var, bugün Azərbaycanın güclü dövləti var, güclü iqtisadiyyatımız var və biz qürurla deyirik ki, biz Azərbaycan Respublikasının vətəndaşlarıyıq. Biz hər birimiz öz üzərimizdə müstəqil Azərbaycanın pasportunu daşıyırıq və hansısa bir xarici ölkə gedəndə qürurla göstərir ki, biz Azərbaycan Respublikasının vətəndaşlarıyıq və bizə hörmət hissi ilə yanaşlıqlarına da şahid oluruq. Və bu, məhz həmin o 20 yanvar hadisələrin zamanı şəhid olan insanların qəhrəmanlığı mübarizə əzmidir. Şəhid olmayaraq o azadlıq hərəkatında iştirak edən insanların qəhrəmanlığının nəticəsində olmuşdur, fədakarlığının nəticəsində olmuşdur. Azərbaycan Respublikasının ərazi bütövlüyünün qorunması, onun müstəqilliyinin bərpası, davam etdirilməsi uğrunda şəhid olmuş, düşmənlə cəbhədə vuruşaraq şəhid olmuş, qəhrəmanlıq göstərmiş, qəhrəmanların, şəhidlərin sayəsində mümkün olmuş. Və bu sərgidə biz nəyi də görürük? Uşaqların əl işlərində. Uşaqların əl işlərində inam hissini görürük və Azərbaycan Respublikasının müstəqilliyinin əbədi daimi olacağına inam hissini görürük. Xalqımızın o faciəli hadisələri əksələndirərkən, xalqımızın mübarizə əzmi də yaddan çıxmıyor. Bu əsərlərin hər birisində o şəhidlərin mübarizə əzmi gözlənilir. Onu da göstərir ki, uşaqlar həqiqətən doğru istiqamətdə gedirlər, yanlış yoldan adımlar bunlar. Onlar öz tariflərinə hörmət hissi ilə böyüyürlər və onlar bu mövzuda belə bir böyük tablonu işləməyi o rəssamın içindən gələn o vaxtçı hadisələrin iştirakçısı olaraq, o vaxtçı baş verir o hadisələrin canlı şairi olaraq Rəfail müəllim belə bir əsəri yaratmışdır və bu əsərdə bugünkü sərgidə, belə bir bugünkü sərginin missiyasına uyğun olaraq burada təqdim olunur. Mən hər bir uşağı burada diplomlar veriləcək, yəni bu əsərlər müəllimlərin diplomlar veriləcək. Onlara da çox sağ olun demək istəyirəm. Çox sağ olsunlar ki, onlar bizim tariximizi unutmurlar, ölürlər, hər zaman bu haqda düşünürlər və inanırlar, özlərində bir inan hissi var. Onlar bizim bayrağımızı həmişə ucalarda təsvir edir. Baxın, buradakı göstərdiyiniz sərgilərdir. Əsərlərin hər birisində Azərbaycanın bayrağı yuxarıya dönülür. Azərbaycanın sülhü təmsil edən o sülh quşunun təsviri bu əsərlərdə var. Uşaqlar ümidlə, içmirliklə baxırlar, amma eyni zamanda da Azərbaycan xalqının o mentalitetindən, Azərbaycan xalqının o sülh sevərindən, ona pərverindən irəli gələn məsələlər də bu sərgidə, yəni nümayiş olunan işlərində göstəribdir. Minnətdarımı bildirmək istəyirəm Qətai Sənət Mərkəzinə, Azərbaycan Rəssamlar İttifaqına,
deməli, beynəlxalq gənclərin beynəlxalq bir təşkilatı var, onlar da bura qatılıblar, ictimai birlik, onlara da Xətai Sənət Mərkəzi həmişə olduğu kimi müsəlcilərin ağırlıq yükünü üzərinə götürübdür. Böyük yəni, zəhmət sərf ediblər bu sərcinin təşkil olunmasına. Onlara da öz minnətdarlığımı bildirirəm. Bütün şəhidlərə Allahdan rəhmət diləyirəm. Sizi Azərbaycan Respublikasının Mədəniyyət Naziri Canan Yorqoz Qarayevin adından salamlayıram. Və bildirmək istəyirəm ki, Mədəniyyət Nazirliyi tərəfindən bir çox mədəniyyət müəssisələrində xüsusi bir tədbirlər planı hazırlanır və artıq bu tədbirlərin keçirilməsinə başlanılıbdır. Demək olar ki, Respublikanın bütün mədəniyyət mərkəzlərində, mədəniyyət müəssisələrində sərgilər keçiriləcək, teatr tamaşaları göstəriləcək, müxtəlif 20 yanvar hadisələrinə həsr olunmuş tədbirlər keçiriləcəkdir. Hər il olduğu kimi bu ildə bu tədbirlər yəni, fərqliliyi ilə və zənginliyi ilə seçilir və bizim incəsənət insanlarımız bu hadisələrə bicanə deyirlər. Bizim rəssamlarımız hələ, yəqin ki, Ağalı mənim burada mən daha təsdiqləyə bilər. Bizim rəssamlarımız o 20 yanvar hadisələrinin avantqardında gedən insanlardandır. 20 yanvar şəhidlərinin dəfn olunması prosesində bilavasitə yaxından iştirak edirlər. Rəssamlarımızın çox xidmətləri olur. Ağalı mənim orada şəxsən iştirak edirdi, Fərhad mənim Xəlilov şəxsən iştirak edirdilər. O soyuqlu bir gündə, o qanlı gündə, o faciənin istirik şəhidlərində bizim rəssamlarımız böyük çətinliklərin öhdəsindən gələrək o əbədi məşəli alovlandıra biliblər. Bu əbədi məşəli önünə hər dəfə keçəndə mən düşünürəm ki, bu Azərbaycan xalqının qəlbində yanan azadlıq məşəlidir. Azərbaycan xalqı öz istəyini, öz arzularını, amallarını məsbaq bu məşəllə daim olaraq alovlandırır. Bu bizim ocağımız sönməsin, bu bizim azadlıq məşəlimiz həmişə yansın və Azərbaycan xalqının müstəqilliyi əbədi daim olsun. Hər gününüzə uğurlar arzu. İndi də sözü Azərbaycan Rəssamlar İttifaqının katibi, xalq rəssamı Profesör Ağalı İbrahimov verir. Buyurun Ağalı. Dostum, qalimlərimizin belə gözəl ətrafını düşdüyümə görə, əziz qalalar, baxmayaraq ki, 30 ilə yaxın vaxt keçib, yəni Azərbaycanın 20 yanvar faciəsi ümumiyyətlə Azərbaycanın ən qanlı hadisələrindən və əbədi olaraq xalqımızın yaddaşında əbədi olaraq yaşayacaqlar və bu yönəmin qarib əmdilişim, 400 Azərbaycanımızda 400 rəssam və 700 əsərlər biz imkan olmadı, 100 ona yaxın əsər nümayiş etdirdi və mən bizim operatorlara, bizim jurnalistlərə çox sağ ol demək istəyirəm, belə bir havada gəliblər, ondan da başqa mən fikir verdim, hər uşaqdan onların əsər haqqında fikirləri söylədi. Və əlbəttə sizlər həyatda yoxdur, amma bu ailədə atalar, analar, babalar, ümumiyyətlə televiziya vasitəsilə, mətbuat vasitəsilə, mən internet vasitəsilə, mən deyirəm ki, hər bir əsər, hər bir balacadan böyüyü kimi çəkilən əsər yaşına itibarına asılı olmayaraq düşünülmüş, yadda qalmış bir əsərlər işləyir. Mən bizim balalara çox zor demək istəyirəm və mən demək istəyirəm, burada bizim türk balalarımızda əsər işləyib. Bir, bəlkə sizin vaxtınızı bir iki dəfə alıb, Xocalı hadisələrdə mən Türkiyədə edirəm bir iki dostlarımızla. Ümumiyyətlə Zahir mənim, son illərə qalib mənim, ümumiyyətlə Mədəniyyət Nazirliyi, Azərbaycan Mədəniyyət İncəsiyyatında çox böyük işlər görür. Bir fikir var, deyirəm, dedi, bravo, yalnızda sağlayın, xalqı neyə tanıyorlar? Onun mədəniyyətlə necəsini tanıyorlar. Mən sizə hamıza çox soğudum, bizim balalarınıza çox soğudum. Yəyin ki, onların içində rəssamlar, böyük-böyük sənətkarlar olacaq və hamıza can sağlar. Bütün təşkilatçılara mən görə, gənclər təşkilatı, böyük-böyük yox, bütün bizim dostlarımıza, yaxınlarımıza çox soğudurum ki, belə bir günümüz gözəl bir sərgi başlayır və imkanımız olsa bu sərgi altında 20 yanvarda səhər proqramda, orada 9-dan 11-ə kimi işləyirəm. Burada seçilmiş bir 12 rəssamın əsərləri göstərəcək və bu sərgi haqqında məlumat verilir. Çox sağ olun. Bu sözü Azərbaycanın tanınmış sənətkarı, Mehtər İncəsənət xadimi, Profesör Cəhdan Əliyev verir. Əziz dostlar, qanun mənim kifayət qədər 20 yanvar hadisəsi barəsində, təsviri sənətdə işıqlandırılması barəsində məlumat verirlər. Mən bir anlığa sizi 29 il əvvələ qaçanmaq istəyirəm. O vaxtlar Azərbaycan televiziyasında
uşaq rəsimləri müsabiqəsi keçirilirdi. Adı da Yurdun Yuvan Məskəni idi. Və mən o verilişin müəllifi idim və o vaxt 97-də 20 yanvar azası baş verəndə dərhal səhərsi günü artıq televiziyanın ünvanına 20 yanvarla bağlı çoxlu rəsimlər gəlməyə başladı. Və mən bu rəsimlərin hamısını televiziya verilişinə daxil etdim və demək var ki, əsərlərin əksəriyyətində qara bayraqlar asılmış Bakının küçələri təsvir olunmuşdur və bu veriliş demək təxminən yanvarın sonunda efirə getdi. O uşaqlar 20 yanvarı görmüşdülər. Bu uşaqlar isə 20 yanvarı görmüşdülər. Və mən çox sevinirəm ki, balalarımız məhz o 29 il bundan baş verən hadisəyə bu qədər çox obrazlı, yadda qalan tərzdə çox maraqlı rəsimlərin süretləri var. Mən isə deyəm ki, hətta böyük rəssamların ağına gəlməyən belə burada maraqlı süretlər var. Mən həmişə deyirəm ki, həmişə böyük rəssamların kiçik yaşlı rəssamları səksinə tez-tez gəlirlər. Yəni, uşağın təfəkkürü o qədər beyni təmiz olduğundan həmişə hadisələrin münasibətləri çox orijinal olur. Ona görə də o bugünkü sərgi də onun bir ağır təsdiqidir. Mən bir onu demək istəyirəm ki, həmin o adım keçdiyim sərgi müsabiqədə o vaxtları 20 yanvar şəhidi Larisa Məmmədovla iştirak edirdi və biz müsabiqənin yetimi olaraq bu vaxtlar Larisa Məmmədovla müsabiqənin lauriyyatı adı verdik. Allah onu rəhmət eləsin. Və demək istəyirəm ki, bugün bu sərgilərin keçirilməsini görə mən də bu növbədə Xətai Sənət Mərkəzinə, Mədəniyyət Nazirliyinə təşəkkürümü bildirirəm ki, Səmad Tuayına ki, doğrudan da yetişən nəsli biz keçmişdə başarıları unutmağa qoymuruq. Bu böyük, böyük bir mənəvi sərvətdir. Çünki biz keçmişdə başarıları gələcəyə ötürsük, heç vaxt tarixi unutmarıq. Orada can sağlığı onlar adı. İndi də sözü Xətai Sənət Mərkəzinin rəhbəri Hürmətli Zahid Məmmədovun. Hamınızı salamlayıram. Əslində bu hadisələr 20 yanvar günü o gün üçün qanlı kimi idi. Bu gün üçün bizim üçün azadlıq aşıqları kimi kimi qeyd olunması bizim qoyduğumuz bir proqram kimi belə məsləhət gördük. Onlar bu dövrdə azadlıq uğrunda canlarını qoydular. Nəsə ki, bizə bu xoşbəxt günü, bu azad günü bəxş etdilər. 20 yanvar günü əslində, Qalitənin dediyi kimi, azadlıq mübarizəsinin kulminasiya nöqtəsi kimi həqiqətən bir gün oldu. Və biz də çalışacaq ki, bu günü unutmayalım. Unutsaq, biz azadlığımızı unutmuş olacaq. Sağ olun ki, bu sərgi əsər vermişsiniz, iştirak eləmişsiniz. Bu sizin qəlblərdə yaşayan bir şeydir. Bütün gələcək nəsli ötürmək lazımdır ki, əldə etdiyiniz azadlıq məsəlidir. Sağ olun. İndi də sözü Böyük İpək Yolu Beynəlxalq Gənclər İttifaqının baş katibi Hakan Əliyev verir. Buyurun. Sayın İpək Yolu Beynəlxalq Gənclər İttifaqı, Azərbaycana fəaliyyət göstərən beynəlxalq təşkilatı. Biz Rəssamlar İttifaqı və Xətai Sənət Mərkəzinə öz təşəkkürümüzü bildiririk. Eyni zamanda burada əsərlərin nümayiş olunan şəxslərə minnətdarlığımızı bildiririk ki, bu sərgidə iştirak etdilər. Həmçinin qeyd etmək istəyərdik ki, Böyük İpək Yolu Beynəlxalq Gənclər Təşkilatına 33 ölkədən üz daxildir. Həmin ölkələrə də 20 yanvar faciəsinə bağlı məlumat göndərilmişdir. Onlar da öz ölkəsində bu faciələ bağlı məlumatlandırma tədbirləri həyata keçirəcəklər. Arqa Talim. Buradadır. Tanım. Gəl. 20 yanvar bu diplomlar qəbul üzərində 20 yanvar faciəsinin 20-ci 29-cu dönümlə həsr olunmuş geriyetmə və gənclərin rəsm çərçivəsində iştirakını görürəm.